Axşamınız xeyir olsun əziz dostlar, qardaşlar. Hamınızı salamlayıram. Özü də nəyi var, dil xor vəziyyətində. Dəhşət dərəcədə dil xorum. Dəhşət dərəcədə əsəbdən öldürəm. Soruşulur ki, niyə əsəbdən ödürsən? Nə olub? Sənə kim bu qədər hissləndirir? Əvvəla bu yardım istəyən insanlara burdan üzümü tutub deyirəm. Siz qurban. Yardım istəyirsiniz? yardımınızı istəyirəm. Mənim kimisə qoruna ant verməyim. Ay atavın qoru, ay ölənləri yengeuru, ay balavın canı, ay sən Allah. Mən tək siz minlərləsiniz. Çatdıra bilmirəm. İmkanım, gücüm kim nə göndərir, onun yardımını gətirib çatdırıram. Məni Allah'a ant verməyin, ya da ki mənim qoyunu dedəm Allah rəhmət eləsə qəbrində rahat yatsın. Hər gün onun görnə 300 dəfə oxutursunuz. Bax, o qədər nəfəs tökülür, o qədər andolsun Allah'a. İnsanlar, bəzi insanlar nə də nəfəs tökürsə, bax videoda yüklənmir. Saat 7-dən videonu qoyuram proqrama, gəlir 79-da çatanda video atqaz gedir. 12-ci səfərdir. Bağ əsəbimdən ölürəm. Yanıq tüklən. Saat yarımlı video çəkmişəm. Öz də vallahi billahi kilometrəcə vırsanız 60-70 kilometr qırıntıva yol getmişəm. Bir cü gazın atiqin qabısı, bir cü cəsarətin qabısı, bir cü sakitin qabısı, nə bilin, bir cü Leyla xalanın qabısı. Hamısı yolsuz daş kələm dağılmış yollarla. Əsəbdən ölürəm. Bak sizə xahiş edirəm. Yardım istəyirsiniz normal şəkildə isteyin. Məni Allah'a at verməyin. Ya da ki, dədəmin yoluna andışmayın ki, sən dədəvin yolu falan kədət falan bir adam tanıyıram, aparıb ona yardım edir. Mən Robert deyiləm ya da mənim şəxsi helikopterim yoxdur ki, hər bir çağırışa, hər bir insanın xahişinə uçam gedəm, yardım aparım. Bak bu sonuncu xəbərdarlığımdır. Sizdən həm xahişəm, tələb edirəm. Cəmi yardımı göndərən kimə məsləhət bilir və özüm də bilirəm kimə yardım aparmaq lazımdır, hara yardım aparmaq lazımdır. Bu söhbətlərə son qoymən də insana, mən də yazıram. Bilmirəm əsəb yaşayan, bilmirəm nəyin dərdin çəkən. 1 manatda verə pis çıxmasın. Benzin pulu göndərən yoxdur. 1 manat benzin pulu göndərən yoxdur çünki olan kəsə bax yardım apar. Aparım. Yaxşı, sən dediyin adama yardım apararam. Heçsə olmazsa 1000 manat dənizə pulu göndər ki, o getdiyim ünvanın benzin pulu çıxsın. Allah göndərənlərin canını sağ saləm, əsirik. Borcumuzdur. Aparmalıyıq. Amma vallahi billahi birinci bu yardımlar və ərzaq yardımları təmənasız. Bax göndərənlər özləri Allah şahididir. Bir nəfər, bir cənfər yazsın desin ki, Ərşənə yardım göndərdik, ərzaq yardımı, 1 manat benzin pulu göndərdik. Sağ olsunlar, heç birlər narazı deyillər. Borcumuzdur, amma söhbət ondan gedir ki, hamının qohumu var, hamının tanışı var. Bu kanalda 5 ildir can qoyan insanlar var. Onların da tanışı, qohumu var. O deməkdir ki, elə Bu gün kimsə münasibət var, kimsə salamələyişi var və yaxud kimsə oturub Bakıdadır, kimsə oturub Ursetdə, Rusiya da. Onun qohumuna mən buradan yardım aparasıyam. Mən bilirəm ki, hara getmək lazımdır, yardım hara aparmaq lazımdır. Bax, xahiş edirəm buna diqqət eləyin. Videomuzu gözləyin, həzirlər. Baxırsınız, yüklənir. 37% gedib. Yəqin ki, inşallah saat 11.00-a qədər yüklənər. Hamınızdan xahiş edirəm. Gözəl bir video çəkmişəm. Çox super bir video. Dəhşət dəhşət dərəcədə gözəl bir video. Baxın, qaçırmayın. Xahiş edirəm sizdən. Hər birinizdən. Heç olmasa hörmətli izlədildər, dəyərli qardaşlar. Heç olmasa bu qədər əziyyətimizin qarşılığında, heç olmasa videomuza layiq bir qoyun. Heç olmasa bu, bu qədər əziyyətin qarşısında baxaş kimi 2000 nəfərə layiq gəlibdi. Allahı and olsun. Çox çətindir. Quran haqqı çox çətindir. Dükənəm, yoruluram. Vallahi billahi yorğunluq. Ay tövbə. Xahiş edirəm ki, bəhanda videonu izləyənlər like qoyun, dostlar, insanlar. Xahiş edirəm sizlərdən. Siz də belə-belə dəstək olun. Heç olmazsa e, baxaq ki, əvə, əziyyətin bəhərində nəsə var, ortada nəsə bir dəyər var, nəsə bir insanlarımız qiymət verir. Quran haqqı. Allah haqqında olsun. Hamınıza Allahdan can sağlığı, uzun ömür arzu edirəm. Bir azdan videomuz efirdə olar, Allahın izniylə. Bakı vaxtı ilə 11-ə kimi inanıram ki, efirdə olar. Bir dənə dua edəyən ki, atqaza getməsin. Bu dəfə də atqaza getsə, telefonların ikisini də çırpıb yerə qırıq-qırıq eləyib, vsü. Papel olmaz. Allahı and olsun, sədirəm satmır. 20 dənə yumruq vurmuşam bari ya. Barmaqlarım da qırılıb yumruq formatda. Əvvəllər də Wi-Fi dərdi çəkirdik. Gedir kəndlərdə, qonşukətlərə, nə bilim gedirdiyik ağz əbədi yoluna. İndi şükür Wi-Fi, internet hər şeyi var. İndi də video proqram götürülür. Niyə? Çünki kamera güclü çəkir. Videonu keyfiyyətini gücləndirdiki, izləyicilər baxanda rahat olsun. İnsanların bütün yüz gizgiləri hər bir şey olduğu kimi görsənsin. Keyfiyyət artırılıq nəticədə proqramın gücü çatır. Keyfiyyətə də azaldırıq, izləyicilərimiz YouTube qəbul eləmir. Yeri gəlmişdən onda deyim, halallıq verin. Bay 100 dollar YouTube-dan maaş almışam. Yəni ki mart ayı bax 28 gün fevralın fevraldan indiyə qədər Allahın adı haqqı 100 dollar YouTube-dan cəmisi pul almışıq. And olsun Allah heç benzeyimizin pulu eləmir. Və 100 dollar bilsiniz də nədir? Bax, çekləri saxlamışam, yaraca tökdüyüm çekləri. İndi göz istəsəniz ataram. 400 manatlıq, 350 manatlıq yaraca tökürük. Heç olmasa, heç olmasa nə olar axı əzizlərim, əziz insanlar. Heç olmasa like verin, o YouTube-dan, o Fransadan bir icə 100 dollar, icə 100 dollar qulalaq, icə 100 dollar. Heç olmasa bənzərə verək də. İndi maşının o yağıdır, o başqa xərcləri demirəm. Heç olmasa bu benzini puluna çıxardın. Xahiş edirəm, video baxarkən like verin. Yorulmayın, əriməyin, paxıllıq eləməyin, qısqançlıq eləməyin. Hər biri gedir, kasır insanın süfrəsinə. Vallahi billahi. Hər gün 500 manat, 700 manat, 1000 manat yardımlar faydəlirik. Amma 10 dolları qazana bilmirik YouTube-dan. Halbuki hər gün qazanarıq 100 dolları. Hər gün o 100 dolları qazanmaq şansı var. İtiririk, veririk fransada. Əziyyəti çəkən biz Rusiyadakı yaşayan qardaşlar, onlar oradan 101 əziyyətlə pul qazanıb yolluyur bura. Biz də buradan əziyyət çəkib aparıb kətbəkənd rayon-rayon paylayırıq. Amma izləyicilərimiz oturub izləyir, 90 faizi bir dənə like düyməsini qoymur. Ki birdən erişən pullar, birdən erişən TikTokdan pul alar olar milyonçu. Ay vallahi milyonçu, məndən ömür boy milyonçu olmaram. Mən çünki bu həyata kasıb gəlmişəm. Kasıb də öləcəm, kasıb da gedəcəm. Mənim bu pulunmağımın Allahə ziyanı yoxdur. Bərəkət haqqı ziyanı yoxdur. 5 manım varsa mən onu qızıl qanan insan deyiləm. Başqası ilə bölüşməyə bacaran insanam. Odur ki, xahiş edirəm. Bu qədər əziyyətin qabağında heç olmazsa siz izləyicilər Videomuza like qoyun. Haş edirəm bunu sizlərdən dönə-dönə. Var olun, öpürəm, bağışlayın, üzrdürün, birin. Biraz əsəbiyəm, biraz aqressiya ilə danışa bilərəm. Bunların hamısını başa düşün, nəzərə alın. Çünki həqiqətən, təkəm. Zəhlər dayanmur. Vaxtilə telefonları uçuş rejiminə qoyuram. Və artıq ayrı cür mümkünəti yox. Məcbur olub telefonları uçuş rejiminə qoyuram. Dəyənmədən zənglər gəlir. Dəyənmədən, dayanmadan o zəng gedir, bu zəng gedir. O zəng gedir, bu zəng gedir. Yardım deyə bilmirik, indi TikTok-da bizi sevirillər. Bizə nə bilim 100 söz deyirlər. Bunların hamısı göz yumur. Başa düşürük, insanlardır, hissənirlər. Həm istəyir ki, ona kömək olasan, amma biz təkik. Biz bir gündə Azərbaycanın 76 rayonu var. Hər bir rayona yardım edə bilmərik. Gücümüz çatandır Bərdə, Tərtər, Yevlax, nə bilim bu ətraf rayonlardır. Allahın qazandığına görə nətin imkanatı yoxdur. Vəziyyət çox pisdir. Vəziyyət həddindən artıq ağrınacaqlıdır. Bax bizdən incilməyin. Bizi başa düşün. Ki biz də yəni yüğümü çatdığı yerlərə, ərazilərə gedə bilirik. Mən 5 dənə ərzaq paketinin birini Qusara, birini Qazağa, birini Astariya verə bilmərəm. Mən də insana, bunun hamısı xərç, bunun hamısına vəsait lazımdır, vaxt lazımdır. Bir il başa düşün, kasıb fərqi yoxdur. Ya Tərtərdə qaldı, ya Bərdədə qaldı, ya Yevlatda qaldı. Kasıb kasıbdır. Bizim də əlimiz, gücümüz bunu açatır. Maşallah, hər bölgədə var xeyriyyət insan. Hər bölgədə demək olar ki var. Müraciət eləyin, sizə yaxın olan Yerdərə müraciət edin. Bax, Bakıdan bizə zəng edənlər, Bakıdan bizdən kömək istəyənlər, bax Bakıda Haqocan var, rahib var. Əlaqə saxlayın, onlara deyin. Çünki onlar şəhərdə olurlar, onların imkanı var gəlib sizin yurduna yardım çatdırmaq. Mən Bərdədən Bakıya gəlib getməyim 700 kilometr yol eləyir. 70-80 manatlıq yanacaq eləyir. Bunu heç bir yardım göndərən insan bizə göndərmir bu 100 manatı, 70 manat 2 get birini Bakiyə, birini Qazağa ver. Zəmahat göndərir ki, apar tanıdığın, bildiyin kəsətlərə ver. Mən də aparıram, tanıdığım, bildiyimə verirəm. Mənim də gücüm ona çatır ki, 10 manat, 15 manat yanacaq töküb aparıb ailələrə çatdıram. Məni düz başa düşün. Heç kimə ayırmıram, heç kimə bölmürəm. Vətənin o başı, bu başı yoxdur. Hamımız elik, obayaq. Amma məni də başa düşün ki, Yəni mənim bunları eləmək üçün yerə birinci növbədə helikopterim olar ki, mən bir gündə bunun hamısını çatdırım. Bax bunun hamısı adama ağır bir stress yaşadır, nervi yaşadır. Allah'ın adı haqqı. Adam çox zulüm çəkir, çox əziyyət çəkir. Sizə qurban. Hər şeyə gəlin bir-birimizi düzgün başa düşəyik. Heç kimdə heç kimi xayışın etməsin. Ürəyindən keçir, göndər, pul aparım verib, yardımını aparım. bə kimi də yardımını, kimisə xətrinə, kimisə dostluğuna, tanışına aparıb çatdırəsi deyəm. Özümün bilirəm. Siyahımda mənim 250-300 dənə kasıb ailə var. 5 rayon daxilində 200-250 tanıdığım, bildiyim kasıblar var. Mən də aparı onların veririm. Ayda hərəsində bir dəfə, 2 dəfə yardım çatdırıram. Ev yoxdur. Hər bir rayondan qoy bir 200 dənə kasıb var. Bizim kimi insan vasitəçilik eləsin yardım çatdırsın. Bunu başa düşün. Dönə dönə xahiş edirəm. Əsasən də TikTok, TikTok, TikTok. Bir sənləsən TikTok. Yordu bizi. Billahi yordu bizi TikTok. TikTok bizi nəfəsimizi kəsdiyi. Allahın qızıllı Quran haqqı iftarda da zəh gəlir. İftarımız da vaxtında normal qeyd alana da bilmirik. O zəngəri TikTokdan, bu zəngəri TikTokdan, bu zəngərliyir. Gördün falan kəsə yardım paylırsınız. Əgər qurban olum paylayırıq. Başa düşün ki, yəni məhdud şaydadır bu. İmkanlarımız genişdir. Biz hansısa bir şirkət deyilik, hansısa bir qurum deyilik. Bizim büdcəmiz, bizim nə tədir, ehtiyat fondumuz yoxdur ki, biz o fonddan götürək istədiyimiz qədər yardım paylayaq. Otururuq, gördüyürü kimsə 50 manat, 100 manat, 200 manat göndərir, biz də onu aparıb 4-5 ailəyə ərzaq şəklində aparıb çatdırırıq. Bunları gəlin başa düşəyin. İnsanlıq, bir-birimizi anlaşımla başa düşəyəm. Bu gün bir arvad mənə qarışıq eləyir. Ağzına gələnə deyir. Adını deməyəcəm Hans rayonudur. Amma quranın qeydiyi rayonla bizim aramızda 300 kilometrdir. 300 kilometrdir. 10 gündür zəng edir. Deyirəm anam bacım sizə gurban. Mən Bərdədə oluram. Mən gəlib siz dediyiniz rayona bir paket zəmbili gətirmək üçün sənə gurban. Ən azından mənə 10 saat vaxt lazımdır. Üstə gələk 50-60 manatlıq yanacaq. Mən bunu elə bilmirəm. Niyə başa düşmürsüz? 70 yaşınız var. Adam da ağzına o cür qarğıçlar mı gətirər bu qorxuğun günündə, Məhərrəmli, bu Ramazan ayının günündə? Yoxdur da mənim sənin rayonuna gəlib getməyim imkanım yoxdur. Ana, niyə bunu başa düşmürsüz? Nə isə hazırladım. Yenə üzr istəyirəm, çox danışdımsa məni başa düşün. Xahiş edirəm, dönə-dönə başa düşün. Vallahi billahi özümdən asıl deyil. Səbrim tükənir, çatdıra bilmirəm. İnsanlara, hər kəsə fikrinə, nə tədirim, hər kəsin razı salacaq qaydada mənim şahsən beynim çatdımır ki, hər kəsi razı sala biləsən. Deyirəm, bax bu gün biri zəng edib Bakıdan. Ki bizim olduğumuz yerə yardım deyirəm anam bacım sizə vurmam. Biz bu rayonlara baxırıq da, konkret rayonlara baxırıq. Deyirəm onda Tərtərdə bir ailə deyim, onlara apar yardımım. Deyirəm yaxşı hə, apararam. Tərtərin hansı kənddə olsa apararam. Deyirəm amma anam danış gör, həmin ailə çəkilişə icazə verəcək yox yox. Deyir, yox çəkilişsiz, çəkilişə bilirəm ki icazə verməyəcək. Qardaşım Kürdü. Qardaşım narahat adamdır. Çəkilişi istəməz. Deyir anam, vallahi biz də bunu çəkilişlə veririk də sizə qurban. Bunu göndərən insan görməlidir ki, yerşən bunu apardı, kimə verdi. Deyir, yox, onu göndərən üçün nə fərq var? Allah yolun deyirsə, onun nə fərqi var? Deyirəm, anam bacım, bəli, Allah yolun deyilir. Amma onu Allah yolunda görəyir ki, gedib hansısa bir varlığının əlinə düşməsin. Onu Allah yolunda eləyir ki, onu çəkilişlə çəkilməsini, ona görə edir ki, həqiqətən də gedib kasıvın süfrəsində, qazanında qaynasın o ət. Başa düşmür. Deyir, yox. Vallahi siz deyir reklam, sizinki reklamdır. Sizinki reklamdır, sizinki yardım deyil. Deyirəm yaxşı anam, bizimki reklamdır. İcazə verisənmi iftarnıza çaq? Bax belə şeylər var, hey, hörmətlə izlədildilər. Nəysə, qadağanızı alım.